Selamlaşaq. Mama sənə qurbağa olsun. Ha? Hı-hı. Şöv, yavaşca hazır. Salam xanımlar. Yeni vlogumuza, yeni paylaşımımıza xoş gəlmisiniz. Yavaşca da sizi salamladı. Yavaşca bəzənib qonaq gedir yeni xalalar. Bilirsiniz da yavaşcanın bu xasiyyətini. Evdən çıxana kimi gərgin olur ki, biz bəs siz məni geyindirmişsiniz, bəs biz nə vaxt evdən çıxacağıq, məni niyə aldadırsınız? Ama Müslüm qaqası gəlib arxasıca. Rəvana parmağa geldi Müşka. Gəl bura, gəl. Gəl Müşkam, gəl. Ama dəcəli yerlə gəl. Müslüm bəy. Müslüm bəy, hə. Bak, bir video çektirir. Gəl bura. Görürsünüz. Otur burada. Gün səninlə qişən yandırıb qıpqırmızısan. Mənim gözəl bacılarım, gözəl xanımlar, gözəl izləyicilərimiz. Bugün ayın 11-idir. 11-i iyun. Müslüm bize gelen gündür. Müslüm beni güldürür. Dünelleri ayın 10'u iyunda mən video paylaşdım. Rəvanın işlerine göre biz necə sənədlər yığmışıq, hara müraciət etmişik. Hər biriniz güzel yorumlar yazdınız ve çox bacılarım, yəni bizi kimi bu yollardan keçiblər, kimileri keçəcək, hərə öz təsiratlarını, öz necə deyim, başına gələnləri yorumlarda yazdınız. Çox sağ olun güzel bacılarım, anlayışınız için, başa düşdüyünüz için, dəstimuşinqam. Allah hər birimizə kömək olsun, sizə də, bizə də. Əsas Rəvanın canı sağ olsun. Özü də deyir, hə. Yəni, öncəki vloglarda bir dəfə mən demişdim, tək Rəvanın canı sağ olsun. Bir bacımız yazmışdı ki, canı sağ olmaqla deyil də, əsas yerisini özünü idarə etsin. Əlbəttə ki, hər bir ana, hər bir valideyn onu istəyər, amma olmayandan sonra ne edə bilərik ki? Və ondan da əlavə, belə uşaqların başqa çətinlikləri də olur. Yəni, o çətinlikləri yoluna düşsün, yəni, canları ağrımasın, rahat olsunlar. Əsas odur. Əsas Rəvanın canı rahat olsun. Əsas Rəvanın həmişə üzü gülsün. Əsas Rəvan həmişə nənəsinin yanına gitsin. Hə, Rəvan? Hər birinizə minnətdaram, gözəl bacılarım. Amma mən o çəkilişi 6 iyunda etmişdim. Amma 9 iyunda biz artıq sənədləri toplamış vəziyyətdə. Yəni, apardıq, Binəqədi İcra Hakimiyyətinə təhvil verdik. Yəni, sənədlərimizi qəbul etdilər. Və telefon nömrəsi verdilər bizə və yoldaşım da öz nömrəsini, yəni orada sənədlərdə qeyd olunmuşdu. Yəni, yenə birdən nəsə lazım olsa, hansısa sənəd əlavə lazım olsa, yəni əlaqə saxlamaq üçün və 30 gün, yəni iş günü, yəni 6 bazarı çıxmaq şərti ilə 30 gün ərzində bizim işimizə baxılacaq və qərar veriləcək inşallah. Belə, hər birinizə minnətdaram, bir daha deyirəm, gözəl bacılarım, gözəl yorumlarınız üçün çatdırıb hamısını cavablandıra bilmədim, amma inşallah cavablandıracağım, oxuyacağım. Vaxt zaman çatdıra bilmirəm. Vaxt tapdıqca inanın ki, yalnız sizin yorumlarınızı cavablandırmağa çalışıram, oxumağa çalışıram. Çünki mənim üçün çox önəmlisiniz. Siz ki, bizi önəmli bilib, vaxtınızı, zamanınızı ayırıb bizləri izləyirsiniz. Bizlərin də borcudur ki, yorumlarınızı oxuyub və cavablandırmaq. Nəyə başqa? Öz yenə qurban olun. Və şimdi siz deyəcəksiniz, bu Rəvan oğlan qırmızı koftanı giyinib hara gedir belə? Çərə belə, çürə belə. Sənə nə var hara belə? Gözdə, mən Rəvan mahnı oxuyacaq. Oxu. Yana çıxıram. Yavan. Bunda sümünə çürək. Hə, oxu, sümünə çürək. Yavan çürəkdir. Yavanı mən bilmirəm. Nə olur bunu? İynə vurublar. Kim yazıq mahnı sözlərini? Nə güzəl mahnıdır musika. Rəvan da sevindi, bax. Oxu. Oxu. İngə çıxı Rəvan. İngə çıxı Rəvan. İngə çıxı şiirin Rəvan. İndi ola biraz danışsın. Gedirik da, ata bizi gözlərək. Mənim güzəl bacılarım, biz gedəsi olduq və qardaşım evdə olduğu üçün bugün şənbə günüdür. Yeri gəlmişkən hər bir bizdə xoş istirahatlar. Yəni, uşaqlar məni çalışdırır. Bilmirəm, nə deməliyəm. Bu videonu çəkdirmək istəyirdim biraz öncə, amma musika tez gəldi. Nurayda hazırlıqdaydı, riyaziyyatdan indi gəldi. Mən Nurayqamı gözlədim, istəyirdim ki, Nurayqa da bizimlə olsun. Nuray gəlməmiş, musikam gəldi. Atası da bizimlə gözləyir. Bibisinin ürəyi gəldi, bibisinin aparmağa gəldi xanımlara. Əgər qardaşım evlədirsə, heç vaxt bizi qoymaz ki, yəni taksiyilə və yaxud başqa adamla gedək, canı sağ olsun. Qaraçıxırdan gəldi Rəvan aparmağa, təzdən Qaraçıxıra gedirik. Hə, Rəvan, hansı nə qurban olub? Başını qaldır. Yox, Suraxana gedirik. Hə,
Hə, yaxşı, xanım gedirik. Düz dedi, səhvini düzəldir. Və xanımlar, bugün dünənləri 10 iyun mənim canımın, ürəyimin, bizim ailəmizin, hamımızın, hər birimizin, aldığımız nəfəsimizin, anamın doğum günüydü. Düzdür, mama deyir, nə ad günü, yəni uşağam mı? Amma bu bir səbəbdir, yəni birlikdə yığışırıq, toplaşırıq. Və yenə qərar verildi. Yəni biz WhatsApp vasitəsilə danışırıq bacılarımla, mamamla. Yəni hansı gün mənə uyğundursa, o günə hər zaman o günə salırıq, o günü qeyd edirik və 13 iyunda Sevda bacımın qızı Esmiranın da doğum günüdür. Esmiranın da 12 yaş tamam olur. Yəni ikisi bir arada. İndi bugün Sevda bacımkilə gedirik qeyd etməyə. Yəni qeyd etməyə, yəni hər il bu belədir. Yəni ad günü olsa da, olmasa da, məktəb qutaran kimi mən hər zaman gedirdim mamamgilə, yəni atam evinə. Yəni indi o ev yoxdur da, artıq hardasa bir həftə azdır, nə bilim, 5-6 gün bir həftə qalırdıq, istirahət edirdik, sonra gəlirdik evimizə. İndi də o adət ənənəni hələ də qoruyub saxlayırıq. Yəni mamanın ad günü olsa da, olmasa da hər zaman bizi gözləyirlər ki, biz gedək, Revan gəlsin, biraz qalsın. Amma indi çox qalmayacaq, hə, Revan? Bacının hazırlığı var, cəsurun idmanı var. Hə, belə gözəl bacılar və bir bacımız da öncəki vlogda yorumları cavablandıranda oxudum. Səhv etməsə elə mən düşündüyümlə hardasa 9-u iyun təsadüf edib yəqin ki. Yazıb ki, bacı, mənim də ad günümü təbrik edərdiniz. Amma yəni belə olanda və yəni hər kəsdən xahiş edirəm öncədən, yəni bir həftə öncədən yazasınız ki, mən də çünki elə olur vloglar çəkilmiş olur da artıq uşaq hara necə əlavə edim. Yəni öncədən deyilsə yaxşı olar və o bacımızı da gec də olsa təbrik edirəm. Ad gününü səhv etmirəmsə Elnarə xanım idi adı. Təbrik edirəm gözəl bacım gec də olsa. Və demək ki, anamın dünən ad günü oldu. Allah bütün anaları qorusun. Mənim də anam mənim hər şeyimdir, cənnətimdir, həyatımdır, nəfəsimdir. Anam mənim doğrudan da gücümdür, qolumdur, qüvvətimdir. Düzdür, hər kəsin anası öz üçün əzizdir. Yəni mən də öz anam üçün danışım. Yəni deyirəm ki, vlogumu izləyəcək. Yəni anam üçün bir təbrik kimi mən bunları səsləndirirəm. Allah sənə mama uzun ömür, can sağlığı versin. Sən mənim həyatda aldığım nəfəsimsən. Ne qədər ki sən həyatda varsan, mən də varam, mən də güclüyəm. Sənin telefonda adi eşitdiyin səsin mənə dünyalardır. Mənim ömrümə, bəlkə də hər səninlə danışanda ömrümə 10 il ömür artır. Revan da səni çox sevir. Nənəsi bilirsən də səninlə necə danışır. Nənəyə zəng eləyək? Gedirik nənənin yanına. Hə, belə bacılarım. Belə biraz tələsikdə danışıram. Həm qardaşım gözləyir, həm Musinka məni biraz çaşdırır. Ha, Musinka, hələ Afrikadan gəlmisən, ne? Sarı, qırmızı, zaqar. Ha, Musika, sinə O qurbanım. kırmızı o nədir? Hansı kırmızı? Revan köynəkdir da. Hansı kırmızı? Ya bax bu. Ha, kamera işığı da yanır. Hə, gəl bu yana, bir qurban. Gəl otur, bir danışdın, gedək. Belə xanımlar, indi bugün gedəcək. Revan nənəsini görəcək. Mənim anam çox gözəl xanımdır. Yəni belə düzdür, deyərsiniz. Hər kəsin, yenə deyirəm, hər kəsin anası özünə gözəldir. Mənim anam çox gözəl, mehriban, qayğıkeş. Nəinki biz övladlarına, hətta bacılarına, qardaşlarına da analıq edib. Mənim anam çox fədakar xanımdır. Yenə deyirəm, nəinki öz evladlarına, hər kəsə, bütün qohumlara, tanışlara. Yəni, indi burdan bəlkə də anamın rəfiqələri də məni izləyir. Yəni, onlar da bilirlər mənim anam necə xanımdır. Doğrudan da xanım adına layiqli bir xanımdır. Allah anama uzun ömür versin, can sağlığı versin. Can sağlığı, əsas canı sağ olsun. Hər zaman onun başına toplaşaq, yığışaq. Atasızlığımızı anam, qardaşım bizə elə də biruzə verdirmirlər. Yəni nə ehtiyaclarımız da olsa, yəni moralini də belə hər şeydə dəstəkdir mənə anam da, qardaşım da. Təbii ki, bacılarım da, amma qardaşım mənim arxam dayağımdır. Düzdür, yoldaşımın canı sağ olsun, ailəsinin başında da, amma insana ailədən də başqa dayaq ehtiyacı olan anlar olur. Hər zaman qardaşım yanımdadır, anam, qardaşım. Belə onlarsız mənim bir günüm olmasın. Allah mənim ömrümdən alsın, onların ömrünə calasın. Yəni mən onları o qədər çox istəyirəm. Onlar mənim üçün hər şeydirlər. Bu da mənim Müslüm Mən babamdır. getdim. İmkan vermədi mənə danışan. Hə, belə gözəl bacılarım. İndi Sevda bacım gilə gedirik. İstəyirəm bunu belə bu cür çəkim, paylaşım. Vlogda uzun olmasın.
Ne başka? Başka ne danışasıydık? Müşünka bizi təmiz çaşdırdı. Hə, Revan, müşünka bizi çaşdırdı. Sən nə demək istəyirdin? De görüm. Belə canlı-canlı çəkiliş olsun da, kəsintisiz, seçinəsiz təbii halımızla. Hə, Revan? Hə, müşünka başqamın sənət işlərinə görə xanımlar neçə gün? Ayın 6-sı getdi icraya. Ayın 6-sı yox, sonra 7-si, 8-i, yəni sənətləri topladıq və 9-u artıq icraya təqdim etdik və evdə o qədər işim gücüm qalırdı, çünki çöllərdə olurduq da, git-gəldə. İstədim tort hazırlayam, mən adətən əli boş getməyə xoşlamıram, çünki onlar məndən heç nə qəbul etmirlər. Mən də ən azından dedim, əli boş getməyəm. Düzü təbrik edəcək, istiqamız üçün hədiyəmiz var. Anama da pul hədiyəsi təklif edirəm, bilirəm ki, qəbul etmir, yəni qəbul etməyəcəm, mən təklif edəcəm təbii ki. Çünki mən belə vaxtım olmur da xanımlar, özüm gedim nəsə alım, mağazaları gəzim. Cəsur alıb da İsmiranın hədiyəsini, yəni xalası qızın, amma mama üçün, yəni təbrik edərik, inşallah ki, qəbul edər. Və nə demək istəyirdim? Yəni, tort pişirmək istəyirdim ki, əli boş getməyim ən azından. O da, yəni, məsləhət edirəm qızlara ki, mən tort gətirəcəm. Bacım deyilər, yəni, istəmədilər, qəbul etmirlər ki, yəni, sən yorulsan, arğınsan, yəni, düzü də çatdıra bilmədim. Hə, amma düşündüm ki, indi yol üstü alaram gedəndə mağazadan. Yenə bilirəm, qardaşım mənə imkan verməyəcək düşüb almağa. Yəni, özləri hər şeyi hazırlayıblar. Yəni, deyilər, siz yalnız gəlin, tək ki, siz gəlin. Yəni, bizim gedə biləcəyimiz günə təyin edirlər. Hə, biz də gedək qonaq olaq, dincələk bir. İki gün dincələk yavaş qayla. Orada Seva xalası girdi. Seva xalası girdi. Hə? Baxın, xalalarıyla da, mən nənimlə necədir, xalalarıyla da elə qala bilər. Amma bir dənə anamla, demək, mama bizə gələndə, həm yaxşı biraz, həm rahatçılıq olur ki, məndən ötürü ağlamır o qədər, məni istəmir. Amma anamdan yapışır, bəri yavaşqa. Qoymur ki, nənəsi dursun, misal üçün, yalnız nənəsi, bax, belə rəvanla oturmalıdır. Mama nəyəsə durub bir iş üçün, evdə də çıxanda nəsə, mətbəxə keçəndə nəsə, oca ağlayıb. Mən anasıyam, Rəvan hər zaman yanında olan, hər zaman mən istəyən. İndi məni saymır, yəni belə qışqırır, qışqırır, qışqırır ki, yəni nənə gəlsin. Da oca mən oluram, Nuray ilə Cəsurun bir dayı onda məni saymır. Yəni, ən çox istədiyi insan nənəsidir, xanımlar. Yəni, məni, indi mən varam burada, baxın, mənlə necədir. Mama bizə gələndə, oca mən oluram, Nuray ilə Cəsurun bir dayı. Mənindən ötürü oca elə də ağlamır, qışqırmır ki, sən gəl yanıma. Amma bizdə oldu, yalnız nənəsi ilə, yəni qoymur ki, nənəsi bir dursun, bir tərpənsin də, misal üçün, nə dəstəmaz almalıdır, yəni. Ay, Rəvan nənə dəstəmaz al, gəlir, bax, nədə xalçan açıq, Rəvan, bax, nənə gəldi, Rəvan, bax, nənə gəldi. Rəvanı kirtmək olmur, yox, gəlsin, nənə getməsin, heç yerə gözümdən getməsin. Hə, Rəvan, ilə atam. Çünki Rəvan hər şeyi çox hiss edir, duyur, hər şeyi də başa düşür, xanımlar. Rəvan kimdən sevgi görürsə, yəni, axşam həyətimizdə oturmuşduq, qonşu qız bizə keçdi, yəni, mənim çox istəkli qızımdır. Bizə keçdi, salam, axşamınız xeyir dedi, uzaqdan elə sevindi, elə sevindi Rəvan, elə güldü. Yəni, Rəvan istəyir 5 il olsun, 10 il olsun, bir müddət görmədiyi, tanımadığı insanları çox tanıyır. Yəni, istədiyi insanı da tanıyır, istəmədiyi yəsə qışqırır ki, onun səsini işitmək istəmirəm. Amma istədiyi insan olanda o qədər sevindi, yəni, qızım da gördü də, Rəvan necə sevindi o gələndə, dedi, axşamınız xeyir sevinç xala, ay Allah, elə sevindi, elə sevindi. Yəni, Rəvanda öz istədiyi insanlar var və onları unutmur, hər zaman xatirində olur onlar. İstəyir neçə illər keçsin və yaxud Rəvan körpəliyindən sevdiyi musiqilər var da, ara bir, nəsə, haradasa maşında, haradasa səslənəndə birdən elə sevindi, deyirəm, ay Rəvan, görürsən, Rəvan mahnıyı tanıdı, körpə vaxtlarında eşitdiyi mahnıdır. Rəvan belə dedi, deyirəm də, musiqi şünastır, Rəvan. Rəvan musiqi şünastır. Gedək, Rəvan. Git, ayaqqabılarını da Nuray Rəvanı gətir, ayaqqabılarını da giyindirək. Day-day bizi gözləyir. Dayısı Rəvanı gözləyir. Dayısı evdə ola qoyar ki, Rəvan başqa maşından gəlsin. Dayısı gəlib balasını aparmağa. Nədir, Cəskar? Gedək, hə, gəlir. Hə, belə xanımlar, biz sağollaşaq. Mənə belə ətraflı belə evimdə danışmaq rahat oldu, sevinir, bak, getmək. Evimdə danışmaq rahat oldu, bilmirəm, bacım qədə çəkə biləcəm, bilməyəcəm. Belə, ən azından çəksəm də səs küy olur, səsləri də kəsirəm. Hə, Rəvan gedirik, ay xalalar, görsün sevinir. Rəvan hara gedir? Nənəsinin yanına gedirik, bilirsiniz?
Reva nenesi için sevinir. Sağ ol elə xalalara, dinə xalalar. Xala gildə, Seva xala gildə görüşərik. Mən orada nənəmi görəcəm. Nənəm orada mənə yemək verəcək, meyvə verəcək. Reva, ay ama necə sevinir. Yaxşı, yaxşı. Əlləri üçün işlədim. Belə bacılar, burada sağollaşaq, indi yola çıxaq. İnşallah növbəti paylaşımlarda görüşərik. İnşallah ki, sizlər üçün yorucu olmadı. Biraz danışdım, ama fikrimi yayındırdı uşaqlar. İstədiyim kimi danışa bilmədim. Nə bilim, danışıram, danışıram, baxıram ki, çox danışıram. Ama sonra baxıram ki, lazım olun. Nəsə söz var imiş, demək istedim, onu deməmişəm. Revan hamısını dedi. Revan hamısını dedi. Revan'a qurban olun. Dur, gidik. Dur, gidik. Revanın təsadüf yerləri var ki, arasa gedir. Çünki orada rahat olur. Rahat olmasa, yəni bəzi qohumlar var, heç evlərinə də getmirik. Bir dəfə getmişik, sonra daha getmirik. Çünki Revan istəmir heç yerə getmək. Seva xalası gilə gedir. Seva xalası gilə gedir. Hə, gedir Seva gilə. Gedir Sevuş gilə. Sözünü gedəyəcək. Hə, güzel. Hələlik. Görüşərik.